Suriye Milli Ordusu Rusya xüsusi təyinatlıları və Bəşər Əsəd rejimi qüvvələrinin İdlibin cənubundakı cəbhə bölgələrinə müdaxilə cəhdinin qarşısını alıb. Telegraf.com-a istinadən xəbər verir ki, Rusiya xüsusi təyinatlı qüvvələri və Əsəd ordusu gecə saatlarında SMO-nun NKV-dəki mövqelərinə ələ keçirməyə cəhd edib. Çox sayda itki verən rejim qüvvələri geri çəkilmək məcburiyyətində qalıb. Məlumata görə Rusiya xüsusi təyinatlı qüvvələrindən yaralılar var. Müdaxilə cəhdinə cavab olaraq SMO rejimin Həmanın bölgəsinin Fatira kəndindəki mövqelərinə artilleriya və raket zərbələri endirib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin işğaldan azad olunmuş ərazilərdə yeni hərbi prokurorluqların yaradılması haqqında 1 aprel 2021-ci il tarixli sərəncamına əsasən qovladılar və Kəlbəcər hərbi prokurorluqları yaradıldıqdan sonra Baş prokuror Kamran Əliyevin müvafiq əmrləri ilə qeyd olunan hərbi prokurorluqların struktur və ştat tərkibi müəyyən edilib. Baş prokurorluğun mətbuat xidmətindən Yeni Avaz Komun sorğusuna cavab olaraq bildirilib ki, müvafiq əmirlərlə Bayramov, Mahir Ələmdaroğluna Kəlbəcər hərbi prokuroru, Mürsəlov Elşən Xıdıroğluna Qubadlı hərbi prokuroru vəzifələrinin icrası həvalə edilib.